Qaynar Info Az saytı bugün 15 yaşını qeyd edir. Həmkarlarımızı ürəkdən təbrik edir və yeni nailiyyətlər arzu edirik. 2007-ci ilin 25 aprel tarixindən yaradılan Qaynarinfo.az saytı ölkədə hələ qəzetlərin çox oxunan zamanında xəbər saytı olaraq onlayn mediaya keçidin pionerlərindən olub. Sonrakı illərdə çoxsaylı xəbər saytları meydana çıxsa da Qaynarinfo rəqabətə davam gətirə bilib. Bununla yanaşı 15 il ərzində böyük inkişaf yolu keçməklə öz prinsiplərinə də sadiq qalmağı bacarıb. Oxucu gətirən xəbərlər ki var, biz onlardan illərdir imtina etmişik. Yəni ki, yalnız ciddiyyətə, peşəkarlığa önəm verməyə çalışmışıq və bu illər ərzində də məhz bu səvkidə öz oxucu auditoriyamızı böyütməyə nail ola bilmişik. Gün ərzində 10 minlərlə insanın oxuduğu və Azərbaycanın ən uzun ömürlü Azərbaycan dilli xəbər saytı tutulu hələ ki yenə də bizdədir. Dünyada baş verən proseslərdə, Azərbaycanda baş verən proseslərdə həmçinin ədəbiyyatdır, mədəniyyətdir, idmandır. Bu sahələrə xüsusi diqqət yetiririk. Hər xəbərə qaçmırıq. Daha çox xəbərdənsə daha keyfiyyətli xəbərə üstünlük edirəm. Düşünürəm ki, bu yolda da ciddi adımlar atmışam. Qaynarinfo.az saytı növbəti mərhələdə ölkədə və regionda ilk dəfə olaraq rəqəmsal mediaya keçidin əsasını qoymağı və yeni interaktiv yanaşma ilə oxucuların xəbərə olan tələbatını ödəməyi planlaşdırır. Mahmud Rövşənoğlu, Şəhriyar Əhmədli, ATV Xəbər.